Azərqaz İstehsalat Birliği ötən gün gecə saatlarında qaz təchizatı ilə bağlı ölkə ərazisində yaranan problemlərin səbəbini araşdırır. Azərqazın İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ceyhun Səfərovun Real TV-yə verdiyi məlumata görə, bu qəflətən havanın soyulması ilə tələbatın artması nəticəsində baş verən prosesdir. Bunu biz bir fövqəladə vəziyyət kimi qəbul edə bilərik. Amma buna baxmayaraq, mərhələli şəkildə qaz təchizatının həyata keçirilməsi, tənzimlənməsi aparılır. Və yaxın saatlarda artıq mərhələli şəkildə bütün ölkə üzrə haradakı qaz təchizatına müəyyən dayandırmalar var idi. Əsasən də bu kənd yerlərində idi. Rayon və rayon mərkəzlərində və strateji yerlərdə belə hal müşahidə olunmayıb. Bu proses öz qaydasına düşəcək. Və bildirmək istəyirəm ki, yaxın günlərdə bütün abonentlərimiz hiss edəcəklər ki, onların qaz təchizatı yüksək səviyyədə tam rejimlərə uyğun tənzimlənəcək.